44 günlük vətən müharibəsi zamanı Azərbaycanın Qarabağ bölgəsindən Ermənistana silah daşıyan 39 nəfər həbs olunub. Bu barədə News Am saytı Ermənistanın Baş Prokurorluğuna istinadən məlumat yayıb. Bildirilir ki, həbs olunanlara qarşı rəsmi işdavam irəli sürülüb. Sözə gedən şəxslərdən beşinə artıq hökm oxunub. Məhkəmə onların ikisini 1 il, ikisini 2 iki il, digərini isə 4 il müddətində azadlıqdan məhrum edib. Bildirilir ki, 2020-ci ilin sentyabrın 27-sindən noyabrın 9-una qədər davam edən 44 günlük müharibə zamanı Qarabağ Dağdan silah, sürsüat, partlayıcı maddə və avadanlıq qaçaqmalçılığı üzrə 2021-ci il martın 15-də 95 cinayət işi başlanılıb. Keçirilən əməliyyatlar nəticəsində AK-74, AKM, AK-SU avtomatları, müxtəlif çaplı tüfənglər, pulmiyotlar, tapançalar, kəsici bıçaqlar, süngüllər, müxtəlif tipli tank əleyhinə qumbaralar, qumbara atanlar, trotil partlayıcısı, elektrik detonator, mermi və güllələr aşkarlanaraq müsadirə edilib. Qeyd etdik ki, bundan əvvəl Qarabağdan Ermənistan'a Taşyan şəbəkə üzvlərinin hẹpsi barədə xəbər yayılmışdı. Bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Əvvəlcə İrəvan sakini həbs edilib. Şəbəkə Qarabağdan müxtəlif silahları Ermənistana keçirərək həmin şəxsin mənzilində saxlayırmış. Həmin silahlar 500-600 ABŞ dollarına satılıb. Mənzildə aparılan axtarış zamanı müxtəlif avtomatlar, patronlar və digər silah-sursat aşkar edilərək götürülmüşdü.